Altı ay təqiq hamiləliyi, öyrənmənin stadiyasında demişmiş, bir il yolda özü üçün. Demək bizə bir dəfə hamiləlik olubdu, o da düşük olubdu. 4 həftəli idi, kürək dönməsi adı çıxmamış. Düzdürmü? Nə qədər vaxt bundan qabaq idi o? Keçən 2 il əvvəl qalmışdım. 1 il bundan öncə. Ondan sonra 1 ildə hamilə qalmırdın. Demək, sonra gəldin, analiz verdin. Analizlərimizdə infeksiya çıxdı. Mikoplazma. Əfsar olsun ki, mikoplazmaya görə müalicəni eləsəyə də bir kurs. Axıra bilmirəm, onda olmadı və müalicədən sonra nəticəyə baxmadıq ki, gedibdir, yoxsa yox. Yoldaşında əsaslı müalicə olmadı. Yəni, bizim hamiləlikdə qorxumuz keçən döməcəmizin bunları sənə demişəm. Bir infeksiya məsələmizdir, cinsi infeksiya var. Haqsa qorxumuzdur, immunitetimizi yuxarı eləməliyik. Düzgün var, çünki biz hamiləlikdə onun müalicəsini eləyə bilmirik. Demişəm, sizə bir də təkrarlayıram ki, narahatçılığımız olmasın sonra. Hamiləlik vaxtında mikoplazmanın əlaqsızlı 12 həftəsində kimi müalicəsini eləyərəmsə, etdiyimiz preparatlar uşağa təsir edir deyə. Mikoplazma edin, amma immunitetimizi yüksək hesabıyla saxlamalıyıq, dəmləməlimizi filanımızı içməliyik. Zobun hormonu idi bizdə, yuxa qalxan qayrı vəzi hormonu yuxarı idi. Ona görə preparatımızı yazıq, qəbul edəyik. Məndən öncə birinci düşükdən sonra metaferi çıxmışdı, paxtalama sistemindən bağlı olan problemlər. Ona görə də yazmışıq, başlamışıq və bizdə burada antifosfolipid sindromu çıxdı, autoimmun xəstəlik, o da laqalanma ilə əlaqə olan narahatçılıqlarımızdır. Başlamışıq müalicələrini inşallah ki, effektini görərik.